Kur'an'da Fecr suresi var. Fecr sözü patlayışa deyirlər. Ümumiyyətlə, fəcr biz nə bilirik? Günəşin çıxmağına nə deyirlər? Fəcr deyirlər. Sübh namazına nə deyirlər? Fəcr vaxtı. Hə? Fəcr. Ərəblər, burada mütəxəssislər də var qardaşlarımız, üz İslam olan yanında. Ərəblər bir patlayışa, bir bombanın patlayışına nə deyirlər? İnficar. Fəcr sözündəndir. İnficar. Patlayış. Fəcr partlayış deməkdir, fəcr. Yəni nə? Yəni üfüqdən günəş boylanır. Əvvəl sübhə kazib gəlir, yalancı sübh. Yəni yalancı bir işıq gəlir, eynən də oxşayır nəyə? Tülkünün quyruğuna. Bir bağlıca tülkünün quyruğu kimi görsənir, sonra yoxa çıxır. Ondan sonra ikinci işıq ki qalxır üfüqdən, fəcr, ona deyərlər sübh-i sadiq. Nə kimi gəlir o? Çay kimi gəlir. Necə ki, çayın, suyun qabağını almaq olmaz. O artıq geri çəkilmir. O çay kimi gəlir, başlayır hər tərəfi işıqlandırmağa. Bu nədir? Fəcr. Yəni, günəşin çıxmağı. Allah mütəaldir ki, vəl fəcr. And olsun həmən o fəcrə. Sonra deyir və ləyalin əşr. Bu xalda biz keçən il danışmışdıq, ha, indi o yönünü demirik biz onu. Və ləyalin əşr. Və and olsun o 10 gecəyə. Bu 10 gecə haqqında müxtəlif fikirlər var. Hamısını da qəbul edirik. Bu 10 gecə mübarək Ramazan ayının sonuncu 10 gecəsi də olar. Qəbul. O 10 gecə Zilhiccə ayının ilk 10 gecəsi də olar. O da qəbul. Bilirsiniz də, Zilqədə ayının birindən Musa aleyhisselam çəkildi. Çəkildi Turda, Duşənişin oldu. 30 günlük. Amma sonra əlavə 10 gündə. 10 günü əlavə deyir. Fikir verirsiniz. Allah mütəalim hərdən bir fikirə düşən varlıq deyil. O 10 günü, 30 günün üstünə 10 günü də əlavə gəlmək o Zilhiccənin birindən onuna qədərdir. O Zilhiccənin birindən onuna qədər hədislərimiz var ki, nə olub? Tövrat Həzrəti Musaya 10 gün içərisində nazil olub. Düz gəlir Zilhiccənin onda qurban bayramı deyəcəm. Bu Zilhiccə ayında bir hikmət var. Bir hikmətlər var ki, Musa aleyhisselama Tövrat nazil oldu. Musa aleyhisselam Tur dağına getdi, Tövrat nazil olduğuna Zilhiccə ayında. Zilhiccə ayında İbrahim aleyhisselam İsmaili gətirdi Allah yolunda qurban kesməyə. Zilhiccə ayında Peyğəmbərimiz həyatı ilə risk elədi Qədirxumda ki, Allah Teala dedi ki, Allah səni neynəyəcək insanlardan? Yəsimukə bin nas. İnsanlardan qoruyacaq. Deyir ki, dediyimi çatdır cəmaata. Sənə nazil olanı cəmaata çatdır. Qorxma, bu gör necə qorxulu məsələdir. Ki, səni Allah qoruyacaq. Peyğəmbərimiz canını atdı nəyə? Həmən bu təhlükəyə, həmən o Zilhiccə ayında. Həmən o Zilhiccə ayında Peyğəmbər ailəsini atdı təhlükənin altına. Gəldi keşişin o Nəcran keşişləri ilə mübahiləyə gəldi, qarxışa gəldi. Məhsün qirayət Allahın salamı təhsin, belə bir söz deyir ki, təsəvvür elə mübahilədə Peyğəmbərimiz ailəsini götürdü, gəldi xristiyanlarla mübahiləyə, xristiyan xristiyanlığı ilə o nurlu simaları gördü, geri çəkildi. Amma İmam Hüseyn ailəsini gətirdi müsəlmanların yana, küfərlərin yana. Onlar geri çəkilmədilər, onlar öldürdülər. Onu ilə bunun fərqinə bax. O xristiyanın hərəkəti, bu müsəlmanın, bu münafiqin hərəkəti. Həmən o Zilhiccə ayında mübahilə, həmən o Zilhiccə ayında İmam Hüseyn ailəsini götürdü, çıxdı Zülkufiyyə tərəf. Artıq yolda idi. Bu ay bir qəribə aydı Zilhiccə ayı ki, gəlir sonra bu 10 günlük, Allah mütəal, mümkündür həmən 10 günə and içir. Və o nəyə görədir o and içmə məsələsi?
Çünkü bu meselede fecr meselesiyle başlayır. And olsun fecre ve and olsun on geceye. Fecirden məqsəd nədir? Fecir nədir? Partlayış, ışıq gəldi, nur gəldi. Fecir günəşin çıxmağına deyərlər. Baxın görün, oturur məntiqlən, oturmur. Əgər doğrudan da Peyğəmbərimiz için deyirsə, həqiqətən oturur. Dünyanı zülmət basmışdı, zülm içindeydi dünya. Peyğəmbərimizin dünyaya gəlməsi fecirdir, fecirdir, fecirdir. Füzuli Allah rahmet olsun deyir. Aşraqat min fələkil bəhçəti şəmsin və biha mələ alə avləmə nuran və sururan və biha. Ki üfüqdən bir günəş doğdu ki bütün aləmi nurlandırdı. Həmən Peyğəmbərin o doğulması idi, günəşin doğulmasına bərabər idi ki bütün zülmətləri neynədi? Məhv-i nabud elədi. Haradasa İmam Zaman Ağanın zuhuri bir fəcirdi, fəcirdi zülmətləri gəlib aradan aparacaq, aparmayacaq o deyil. Və İmam Hüseynin o qiyamı ki var, Aşura günü elədiyi o iş, gördüyü o iş zülməti dağırdır, dağırdımır? Dağırdır. Allah mütəal deyir ki, və ləyalən əşr and olsun o on gecəyə və şəfəi vəl-vətr and olsun cütə və təkə. Şəfi namazı, vitr namazına aiddir. Tək cüt, tək günlər var, cüt günlər var. Ümumiyyətlə tək özüdür, cüt məxluqdır, tək xaliqdir, qalan məxluq hamısı cütdir. Cür və cür təfsirlər var. İndi işimiz onun təfsirində deyil. Deyir ki, وَالْلَيْلِ اِذَا يَسْر And olsun keçməkdə olan gecəyə. Bir dənə də bizə ümid verdi. O gecə keçəcək. Həmişə, gün həmişə bulud altda qalmaz. Belədir də. Həmişə gecə olmayacaq ki. Hər gecənin bir nurlu səhəri var da bir şehir var. Edir, gecələr hamilə nurlu səhərə. Falan, belə bir şey var. Deyim. Keçməkdə olan gecəyə and etsin Allah. Sonra bu antları üçün cəmaata deyir ki, cəmaata demir, ağıl sahiblərinə deyir. Həl fi zəlikə qəsəmüllezi hicr. Ay, ağıl sahibləri. Lezi hicr. Hicr ağıl sahibinin, ağla deyərlər. Çünki hicr nə sözündəndir? Hücrat sözü var, ha. Hücrə, hücrə. Bir bağlı bir yer, bir palatka, hücrə deyərlər. Bağlılıq deməkdir. Yəni, ağlın işi budur da, ağıl da iqal sözündəndir. İqal da neyir? Heyvanı ayağın bağlayır. İqal, yəni cidar deməkdir. Heyvanı ayağın bağlayır. Hicr də bir bağlı bir şeyə deyərlər. Ağlın işi budur. Ki, nəfsin əlini ayağın bağlayır ki, çox uyanmaya nə qaçmışsın. Ağlın xüsusiyyəti ilə deyir. Lezi hicr, ağıl sahibləri üçün burada bir hikmətli and var yoxsa yox, deyir fikirləşin də, gör nələrə and içirəm mən. Axtarın, əgər zihitsən, 10 gününə deyirsən, ona de. Əgər İmam Hüseynin o 10 gün məhərrəm ayın bir naşuraya qədər o gecələrə deyirsən, ona deyinə. Mübarək Ramazanın axırıncı 10 gününü ona deyinə, hamısına şamil elə bunu, hamısı səni nura doğru aparır. Hamısının işi fəcirdir, zülməti dağırdıb səni işığa çıxadmaqdır. Amma dalıcan, bəzi mətləblərə toxunur ki, o mətləblərə toxunanda İmam Hüseynə daha çox şamil eləyirsən bu sözləri. Niyə? Onun dalıcan başlayır zalim hökmdarlardan danışmağa, zalim tayfalardan danışmağa. Deyir ki, Ələm tərə keyfə fəalə Rabbükə bi'ad. Sən gördün, sənin Rəbbin ad qövmi ilə neynədi? İrəmə zatəl əmad. O sütun, iri sütunlu İrəm, İrəmliləri, o Gülüstan-ı İrəm eşitmişsiniz də onların o dəmdəsgahı ki var idi. Gördün Allahın onlarla neynədi? İndi deyəcək neynədi ya? Əlləti hansı ki ləm yuxləq misluha fil bilad
bir dənə şəhər belə misalda, bu misalda bir şəhər yox idi. Çox əzəmətli idi. Və Samud, və hansı ki Samud qovmi, Ad qovmində məhv eləyib Allah Samud qovmunda. Və Samud, Salih Peyğəmbərin qovmi. Əlləzinə, hansı ki onlar neynirlər, cabu, qazırdılar, uvurdular. Neyi? Əs-saxra. Suxur sözü var, ona qayaları, suxur sözü ondan deyir. Əs-saxra. Qayaları uvurdular. Bilvəd, vadidə. Diqqət edin, bunlar o qədər yekəmək adamı idilər, hündür adamı idilər ki, bunlar dağı uvurdular. Dağın içərisində villa dikirdilər özlərinə. Və qiyaməti filanı da qəbul eləmirdilər ki, bizim bu boyda boyumuz, buxumuz, bu cür evimiz, eşiyimiz bizi heç nə dağıda bilməz. Allah bir daha səslə məhvil et olar. Ehtiyac olmadıysa. Nə selə, nə o birisinə, nə bu birisinə. Və Firavun əzillə avtad. O Firavun ki, onun o boyda qoşunu var idi. Əlləzinə təğav fil bilad. Şəhərlərdən inirdilər, tüğyan eləyirdilər. Fə əksəru fi həl fəsad. Əksəriyyəti fəsad əhliyidilər. Fəsəbbə aleyhim rabbəkə səvtə azab. Gördün, Allahın əzab qamçısı onlara deydi. İnna rabbaka labil mirsad. Sənin Allahın Rəbbün həqiqətən də nədir? Nəzarət eləyəndir. Bilir kimi haçan və kimin əli ilə vurmaq lazımdır. Görün, indi söhbətimiz nə ilə bitir? Diqqət eləyin. Bu 10 günü and içdi Allah, and içdi. Yozmaq olardı mübarək namazın ayına, qurbanlığa, filana, filana. Amma İmam Hüseynin hərəkatı ki, bu zalimlərə qarşı idi. Dalıca mövzu gəlir o zalim qövmdən, zalim padişahdan. Allah mütəal bunlardan misal getirir. O Firavun. Firavun deyir ki, Nil mənimdir. Ha, bir dəfə Musa aleyhisselam bir dənə möcüzə göstərdi ki, bütün Firavunçular Nili götürürdülər, qan olurdu. Musa'nın adamları götürürdü, su olurdu. Allah bir dəfə xəbərdarlıq elədi ona ki, Nil sənin dördə, ağıllı ol. Yox, başladı yol düzələcək, hər şey yaxşı olacaq, söz verdi, yenə başladı tuğyana. Bir 30 möcüzə gəldi bunun üçün, xeyr olmadı. Axırda o qədə dedi, Nil mənimdir, mənimdir. Axırda Allah neynədi onu, belə Nildə də boğdu. Suda boğdu. Özə Nildə. Məhz Nildə. Boğdu onu orada. Əlbəs nə oldu? Nil sənin idi. Təsəvvür elə su ilə məhv elədi o qəliz varlığı. Susa lətif incə varlıqdır. Nəmrud Allahlıq iddiasında idi. Allah bir cüci ilə, bir nə bilim milçə ilə, ağzıqənətlə məhv elədi. Girdi qulağını öldürdü onu. Şəddadı bir ceyran allatdı, yapardı. Bütün qaliz varlıqları Allah incə şeylərlə məhv elədi və öz hökmranlığını göstərdi ki, bu mənəm. Fironu yıxan əsa oldu, əvvəl əsanı təqdim elədi ki, bu əsadır da, mıynam nə bilim, vururam ağacdan yarpaq düşür, özümü qurtdan, quşdan qoruyuram, əsadır da, mən buna hərdən söykənirəm, əsa, bildiyimiz əsa. O mənəm, mənəm deyən Firavun ki var idi, Allah-u Teala bir sahiləyə bunları. Samud qovmu, Ad qovmu, bunların neyini anlıyor? Səs gəldi, səs. Səslə məhv oldular. Ki Allah nəyə qadirdi? Həmən o Firavun ki var, Firavunun o qoşunu ki var idi. Ya Allah mütəal Firavun üçün deyir ki, hələ burada. Hansı ki, o qoşunu ilə fəxr eləyirdi və Firavuna zil əvtad ki onun o qoşunu var idi ya. Qoşun da elə-belə qoşun da elə ki bütün hər bir qoşun bir nəfəri bir də qladiator. Firavun da o qoşunla ki bu fəxr eləyirdi Həzrəti Musa əsası ilə bütün Firavunçılığı nə ilədir? Məhfinamud bir də əsanı.
Allah deyir ki, mənim yolumu möhkəm tut. O urvatili vıskadan ki danışırdı, qırılmayan ip. Möhkəm yol, həqiqət yolu. Allah yolundan möhkəm tutsan, tuta bilsən, bir dənə əsana neynəyəsən? Bütün Firon və Ali Fironu dağıda bilərsən. Amma əsas odur ki, mənim o əsas yolumu tut ki, o nəbzi tut ki, qarasına yox, mən Quran oxuya bilirəm, ondan getmir. Hələ Quran oxuyanlar öldürdülər İmam Hüseyni, ondan getmir söhbət. Həqiqətin özəyin, zülalın tab, əsas mahiyyətin bilginən, ondan sonra o yolundan geçsən, sənin bir əson, bir Firon və Ali Fironu neyniyər? Məhfünabud eləyər. İmam Hüseyn Kərbəlada bunu göstərdi. İmam Hüseynin bir dənə, yoxsa Əli Əsqərə nə ehtiyac var idi şəhid olmağa? Əli Əsqərin qanı lazım idi. Əli Əsqərin şəhid olması Ubeydullah İbni Ziyadın oturduğu sarayı onun başına yıxdı. Bir Əli Əsqərin, kiçik bir Əli Əsqərin şəhid olmağı ilə Kufənin o sarayı ki var idi ya, hamı həsrət çəkirdi o Kufənin valisi olmağı üçün. Onu darmadağın elədi. O zaman ki, ən son Əli Əsqəri dəfn eləyir İmam Hüseyn. Torpağa bastırır onu. Sonradan çartırlar Əli Əsqəri. Eşidirlər ki, Yezid yaxşı mükafat verir hər şəhidin başına. Bu xəbəri eşidən kimi gelib haradan tapırlar, qazıyırlar. Əli Əsqərin meydini çıxartırlar. O balaca başı keçirdirlər nizəyə. Aparırlar ki, onun üçün də mükafat alsınlar. Sonradan Əli Əsqəri İmam Hüseynin qucağına qoyub dəfn eləyiblər. Amma İmam Hüseyn o vaxt ki, ata mindi. İstəyirdi geçsin, gördü at tərpənmir. İstəyir geçsin at tərpənmir, birdən baxdı gördü ki 3 yaşında balaca Rüqəyyə qucaqlayıb atı yanını diyanıb. İmam düşdü aşağı. Düşdü aşağı, dedi ki qızım, niyə yolumu kesmisən, nə istəyirsən? Dedi sən Əli Əsqəri apardın, mən istəmirəm. Sən Əli Əsqəri verginəm mənim bibimə, onun əvəzində məni apar. Əyildi, dizlərin qoydu yerə, qucaqladı Rüqəyyəni, qulağına bir neçə söz dedi, sonra Rüqəyyə ondan ayrıldı, razılaşdı, getdi. Və onda soruşmuşdular İmam Hüseyndən ki, sən ona, daha doğrusu Rüqəyyədən ki, aton sənə nə dedi ki, razılaşdın, o çıxdı, getdi. Dedi ki, darıxma, 3 gün kesməzsən məni ilə görüşəcəksən. Demək, bu o demək idi ki, İmam Hüseyn əleyhissalam, Əli Əsqəri Kərbəlada qurban verməklə Kufənin oradakı sarayını darmadağın elədi. 3 yaşında Rüqəyyəni Şama göndərməklə sarayın, o Əməvi sarayını darmadağın elədi. Hələ o kiçik 3 yaşında Rüqəyyənin həmən o naləsi idi, Şamda çəkdiyi ahu nalə idi ki, o ahu nalə Əməvi taxtını darmadağın elədi. Ondan sonra Təvvabın hərəkatı, Muxtarın hərəkatı, İbn-i Zübeyrin hərəkatı, istər haqq olsunlar, istər batil fərq eləməz. Onların hərəkatı gəldi, Əməvi xanədanını dağıtdı. O Əli Əsqərin nə haqqanı idi. O 3 yaşında Rüqəyyənin ahı nauləsi idi ki, necə ki tarixə baxırıq, Qurana baxırıq, görürük ki, su ilə məhv olur Firon, bir milçə ilə məhv olur Nəmrud, bir səslə məhv olur Ad, Samud qövmi, Allah mütəal o qəliz-qəliz varlıqları neylə? Kiçik şeylərlə yıxar. Musanın əsası Firon və Ali Fironu məhv etdiyi kimi 3 yaşında Həzrət Rüqəyyə bütün Əməvi xanədanını darmadağın elədi məzlum naləsi ilə.